Buyurun Aycun Hanım, neler demek isterdiniz? Salam, akşamınız xeyir. Helvasıyla. Bütün salamlayıram bütün Azərfirədum ailəsini, sizi, Qurban bəyi, bütün xalqımı salamlayıram. Mən də bir zərər çəkmiş anayam, zərər çəkmişin valideyniyəm. Mən də üzümü tuturam bu valideynlərə, bu analara, hamısına. Deyirəm ki, oturmayın, sakit durmayın analar. Çıxın, evlatlarınızın haqqını, hüququnu tələb edin. Evlatlarınıza verilən zülümləri, evlatlarınıza verilən işgəncələrin, evlatlarınıza olan haqsızlıqların hamısını tələb edin. Mənim oğlumun da başına çox zülümlər, çox işgəncələr gəldi. 5 ildir oğlumla bərabər mən də nə zülümlər çəkirəm, onu mən bilirəm, bir də Allahım bilir. Mənim oğlumu da 3 ay 2017-ci ildə həmən o 703 nömrəli hərbi hissə Mərquşavan zonasında yerləşir, tank bölüyü. Orada xidmət elədiyi vaxtı onun da başına torba salıb, o şərəfsizlər aparmışdılar onu da. Aparandan ona da çox zülümlər, çox işgəncələr verildi, məlumat vermişəm onun haqqında. Çox ağır vəziyyətdə onu Nasılkada hakimin qabağına çıxardıblar Tərtər məhkəməsində. Çox acınacaqlı iynə vurub, çox pis vəziyyətdə. Ona 4 ay sanksiya verilib, ondan sonra onu götürüb ağır vəziyyətdə aparıblar Detixanın qospitalına. Görüblər ölür Detixanın qospitalına. Məlumatımız olmayıb Detixanın qospitalında nə qədər, nə müddətdə yatıb. Ondan bizim xəbərimiz olmayıb qospitalda yatdığı müddət. 3 ay sonra biz hərbi prokurorluğa getib orada evladımız haqqında məlumat soruşanda bizi yönləndiriblər bir vəkilə ki, nömrəsini veriblər ki, gedin hamısını bu vəkildən soruşun. Onun vəkili budur. Bu vəkil sizə aydınlıq gətirər. Neydi vəkilin familiyası yadınızda değil? Familiyası yox, adı yadımdadır. Çingiz idi adı. Çingiz. Bakı şəhərindəydi bu, yoxsa Bəli, Naxçıvanda? bəli. Bəli, Bakı şəhərində. O sirkdə bizi aldatdı ki, uşağınızın durumu çox yaxşı vəziyyətdədir. Heç bir də problem yoxdur, araşdırılır. Uşağınıza inanırsınızsa, günahı yoxdursa uşağınızı buraxacaq. Və arxayın olun. Bu sanksiya bitər bitməz, buraxacaqlar uşağınızı. Biz də arxayın olub, inandıq buna, gözlədik ki, daha 4 ay bitəndən sonra bizim uşağımızı buraxacaqlar, araşdırıb. Biz bilirdik ki, bunun heç bir günahı yoxdur. Atası 10 gündən bir, 15 gündən bir müstəntiqlərin yanına gedirdi hərbi prokurorluğa. Orada ona deyirdilər ki, oğlumuz etiraf eləyib ki, mən vətən xainliyi eləmişəm, ağsaqqal. Get otur gözlə. Özü etiraf eləyib. Sonralardan da çox gedib gələndən sonra atasına deyiblər ki, oğlunuz etiraf eləyib, vətən xainidir. Özü də qaraciyər sirrozudur. Ömrünə az qalıb oğlunuzun. Ki onu o vəziyyətdə üzə çıxıb bilinməsin. Sonra da bunu apararlar Kürdaxana türbəsində elə bir yerə salarlar ki, 11-12 nəfər elə bil dəfələrlə tutulub, dəfələrlə ölüm işindən tutulan, dəfələrlə narkotik işdə tutulan ağır canilərin, cinayətlərin içinə salarlar. Ki onlar bunu vətən xaini kimi orada öldürsünlər. Bu üzə çıxmasın bu vəziyyətdə. Onu da bizim xəbərimiz olmaz, vəkil bizi aldadar. Elə bil ki, bir müddət keçəndən sonra mənim nömrəmə bir zəng gəldi. Zəng gələndən sonra nömrəni açdım ki, Bakı şəhərindən bir qadın xaylağıdır. Məndən soruşdu ki, siz Bəhruzun anasısınız? Dedim, bəli. Nə lazımdır? Dedi, Bəhruzdan sizə xəbər verəcəm. Dedim, nə xəbər? Dedi, Bəhruz mənim qardaşımla bir otaqda türbədə yatır, Kürdaxanada. Sizin nömrənizi mənim qardaşıma verib ki, mənim anama zəng eləyin ki, mən heç bir günahım yoxdur. Mən vətən xaini deyiləm, məni günahsız yerə bura salıblar. Amma deyərsən, mənim ömrümə az qalıb, burada məni bunlar öldürmək istəyirlər. Elə bir yerə salıblar ki,
Dersen ben burada öleceğim. Ondan sonra ben o kızdan soruştum ki, sen kardeşinle ne tür ilaqa saxlayırsan? Ve onun kardeşinin adını, onunla ilaqa saxladığın nömrənin adıyla, kardeşinin adını, bir de onun türmədə ilaqa saxladığı nömrəni. De, o 12 ilə başlayan nömrəydi. De, el nömrəsi deyil. Şəhər nömrəsi, bəli, başla. Bəli, türmənin nömrəsi. Mən yığdım, həmən o kızın kardeşinin adını adımla çağırdım ki, mən onun anasıyam. De, zəhmət olmasa onu çağırın, mən onunla danışım. Dedilər, gözlüyüm, bir çox gözləməkdən sonra onu çağırdılar. Mən ona başa, üst örtülü başa saldım ki, mən filan kəsəm. De, oğlumun adını hallandırmadım, filan kəsəm. O da dedi ki, problem yoxdur, arxeyin danışın, burada heç kim bizi nə güdmür, nə də şey eləmir, arxeyin danışın. Mən oğlumun vəziyyətini soruşandan sonra o mənə dedi ki, sizin oğlunuzun vəziyyəti çox ağırdır. Sizin oğlunuzu bura çox ağır vəziyyətdə gətiriblər. Sizin oğlunuz əlinlə qaşıq tutub yemək yeyə bilmir. Sizin oğlunuz nə yata bilir, səhərə kimi zarıyır. Durumu çox pis vəziyyətdədir. Nə yiyir, nə içir, nə yatır, əllər əsir, ayaq üstə dura bilmir, başı əsir. Bir dəridir, bir sümükdür, qupquru, bütün bədəndə deşik-deşikdir. Əmələ gələsi döy bədəni. Mən ona xahiş elədim ki, siz o vətən xani döy də belədir, elədir. Siz ona qarşı pis davranmayın. Siz ona orada köməklik eləyin. Sizə orada nə lazımdırsa, siqaretiniz, yeməyiniz, içməyiniz hamısını biz gətirəcəyik sizə. Amma onunla orada pis rəftar eləməyin, ona kömək durun. Dedi, nə paltarını yuva bilmir, nə çimə bilmir. İki dəfə hamama gedib, hamamda yıxılıb, ağır vəziyyətə düşüb hamamda. Türmənin rəisi də deyib ki, bunu hamama gətirməyin də, yıxılar burada ölər, sonra bizə problem yaradar. Onu orada otağın içində bunlar bunun üzünü qırxırmışlar, paltarını yuyurmuşlar, çimizdirirmişlər, yemək pişirib, yedizdirib, onu helə, onlar o vəziyyətdə orada onu bir müddət saxladılar. Ondan sonra orada mən başqa bir oğlanın adını da öyrəndim onların yanında. Olan ki, elə bir bugün zəng eləyirdimsə həmən oğlana. Sonra zəng eləyəndə deyirdilər ki, o danışıq da, onun danışıq günü deyil. Başqa tüstağın danışıq günüdür. Ayrı oradan bir Ruslan adında oğlanın adını verdilər matustağın. Dedilər o yetim oğlandı, yetimxanada böyüyük, heç kimi yoxdur. Bəlkə də 10 dəfə bu türməyə düşüb. Bütün rəis, bütün buranın işçiləri hamısı onu tanıyır. Dedim, ev yoxdur. O nətər lazımdır, sizin oğlunuza həm orada kömək eləyir, sizdən də əlaqə yaradacaq. Mən başladım hər gün onunla əlaqə yaratmağa. Oğlumun vəziyyəti haqqında hər gün. Oğlumun yanına hası müstəndik getdi, oğlumdan hası izahatı götürdü. Oğluma nə cürə davranırlar, hası vəkil gəlir, hası müstəntiq gəlir. Onun hamısını hər gün mən öyrənir. Bir də ki, oğlumun bir hərbi yoldaşı var idi, onunla çox yaxın münasibətdə idi. Buradan da bir qadadan da onunla əlaqə saxlayırdım. Oradan da gəlirmişlər müstəntiqlər. Oradan istəyirmişlər ki, onun üzünə bir adam qoyalar. Ki, görüblər bu vətən xani kimi yoxdur, heç nə yoxdur bunda. Heç nə tapa bilmirlər, araşdıra bilmirlər. Bu vəziyyətdə neçə aydır da onu saxlayıblar. Sırf də deyir, salarka satmaq kimi. Görüblər ki, salarkası yerindədir, heç bir salarka satmayır. Sonra Ferrari kimi. Görüblər ki, işinə məsuliyyətli, daimi işinin başında, həvəslə işini. Heç bir hərbiçi yoldaşı onu əleyhinə bir şey eləməyib ki, onunla onu günahlandıralar. Onu da orada yatızdırırdılar. Mən də həmişə müstəndiqin yanı, atası da dəfələrlə gedəndən sonra, atası da deyirlər ki, o bunun ömrünə az qalıb, bu 20 il iş alacaq. Gedin bundan imtina edin. Atası da çox pis vəziyyətlərə qaldı, gəldi. Ata, onu kim deyib? Aycın xanım, yoldaşınız deyirdim ki, onu kim təklif edib atası? Müstəndiqlər. Adını familiyasını bilməyiz var mıdır? Yox, adının familiyasını bilmədim. Ondan sonra ata da gördüm ki, getmək istəmir, səhhəti də yol vermir. Ondan sonra mən başladım getməyə. Mən də bunun ucu... Hara gedirdiniz? İstintak harada aparılırdı? Yəni, hara gedirdiniz? Hərbi prokurorluqda. Hərbi prokurorluqda aparılır. Bəli. Ondan sonra mən bunlarla getdim. Ki, mənim uşağımla görüş verin, zəh verin, dedilər bu vətən xani kimi tutuluq, buna nə görüş olmaz, nə bununla danışıq olmaz, icazə yoxdur. Sonradan mən başladım bunlarla, mən bunların apardığı istintaqdan danışmağa.
siz falan günü mənim oğlumun yanına gedibsiz, falan sualı veribsiz, falan sorğunu götürmüşsüz, falan kəs aparıb üzdəşdirmişsiz, falan vaxtı hərbi hissiyə gəlibsiz, hərbi hissədə salyarka ilə maraqlanıbsız, bunun belinə qoymaq üçün, bunun fərariliyi ilə maraqlanıbsız. Bunlar qayıtdılar, macıqlandılar ki, biz səndən şikayət eləyəcəyik. Ki siz istintaka mane olursunuz, koymursunuz biz istintaka varmağa. Siz bunları hardan bilirsiniz? Size kim deyib bunları? Dedim ki, çok şeylerler, bunu hardan bilirsiniz? Ki siz bizi izleyirsiniz. Dedim ki, ben günahsız yere siz benim balamı atıp oraya öldürende, benim oğlumun ayın neçesi hamamda yıxıldığına kimi, ondan sonra bədənindəki deşiklərə kimi, əlinin əsməsinə kimi, çəkisinin 90 kilodan 50 kiloya düşməyinə kimi. Hamısını mən onların üzünə oxuyurdum, deyirdim. Onlar sonra gedərlər, türməyə xəbər verərlər. Türmədə gedərlər, oğlum yatan otağı hamısını bir-birinə qatarlar. Döşəyin, balıncın içini hamısını ki, burada telefon var, Bəhruz anasınla əlaqə yaradır. Telefon içeri keçirdikler de, tutaklar hansısa. Elaqa yaradır. Onlar menden çok soruştular ki, sen bu məlumatları, gördükler ki, hamısının məlumatların düzdür. Bunlar benim oğlum menden gizlədirlər, ama benim oğlumun bedenindeki bir günü deşiye kimi ben bunların yüzünü oxuyuram. Hamısını deyirəm. Sonra ki, onlar gördüler ki, onlar oxumuş prokurorlardır, oxumuş müstəntiqlərdir neçə illər, oxumuş vəkillərdir. Ama ben bir kadın bunlardan, bunların hamısından çox bilirəm. Hər şeyi aydınlaşdırmağa bilirəm. Hər şeyi bilirəm. Bunlar sonra məndən çəkindilər. Məndən çox çəkindilər. Mən əgər bunlarla dava döyməsəydim, evladımın davasını döyməsəydim, mənim evladım çoxdan türmədə ölmüşdü. Çoxdan onu atmışdılar ki, o ölsün, üzə çıxmasın. Desinlər ki, qaraciyərin rakıydı, serozuydu, öldü. Mən onlarla döyüşdüm, dava döydüm. 2 ay mən prokurorluqda, səhər tezdən anaçlarından prokurorluqda oldum, düz prokurorluğun işçiləri gedənə kimi, mən evladımı mənlə görüşdürüm. Dedilər, ola bilməz. Çıx get, dedim, mən evladımı görməmiş getməyəcəm. 2 ay, mən səsim bu dəqiqədə o prokurorluğun işçilərinin qulağındadır bəlkə də. Mənim səsim, ah naləm ki, mən evladımı görməliyəm. Axırda gördülər, mənlə başara bilmirlər, məni göndərə bilmirlər heç nəylə. Axırda Şəfaət İmranov məni çağırdı qəbuluna. Dedim, nə istəyirsən? Nə istəyirsən sən? Dedim, səncə bir ana nə istəyər? Mənə cavab verin, görün, bir ana nə istəyər? Əlbəttə ki, mən zulüm zillətdən 30 ilə yaxın evlad böyütmüşəm, saxlamışam. Evladımı istəyirəm. Mənim evladım mənim durumundan, siz gizlədirsiniz belə, baxın, mən bilirəm mənim oğlum nə vəziyyətdədir. Hardan bilirsən, nə tər bilirsən? Dedim, mən onu deməyəcəm, açıqlamayacağım sizə. Evladımı mənə göstər. Götürdü telefonu, zəng elədi türmənin rəisinə. Zəng elədi ki, mən öz şoferimlə, öz maşınımla filan kəsin anasını göndərirəm. Buna bir otaq ayırın. Bunun balasını qoyun yanına, bu balasınla görüşsün. Mən bilmədim o yolu, nətər getdim, nətər gördüm. Getdim balamla görüşmək istəyəndə aynanın arxasından istədilər telefonla. İstədim telefonu çırpam, aynanı qıram ki, mən balamı görmək istəyirəm, aynanın dalına mən nəyə görə balamı görməliyəm? Ondan sonra rəisə xəbər verdilər ki, ana buranı dağıdır, qışqırır, aynanı qırmaq istəyir. Şüşə yoxdur türmədə arada. Telefonu qırmaq istəyir, aynanı qırmaq istəyir. Rəis ondan sonra dedi ki, buraxın, qoy getsin, görüşsün. Bir otaq ayırdılar. Mən oğluma yaxın gedib, oğlumu qucaqlamaq istəyəndə gördüm, oğlum bir dəridir, bir sümükdür. Əsim, əsim, əsir. Nə başı üstündə durur, nə əli üstündə durur, nə əyəq üstündə durur, saxlaya bilmir canını, bədənini. Dedim, ay oğul, bu nədir? Dedi, ay ana, mənim günahsız yerə məni bu günə salıblar. Çıx get, mənim dalımla düşmə. Onsuz da mənə bu maddəni qoyublar. Ömürlük verəcəklər, mən burada ölüb gedəsiyəm. Əziyyət çəkmə, çıx get. Çıx get, əziyyət çəkmə. Bunlar elə bir iş qurublar, bunlar elə bir oyun qurublar ki, bunlar elə bir şeyliklər ki, ay ana, təmiz məni unut. Mən onsuz da yaşamayacağım. Məni unut ki. Valdə ana ki, deyir ki, mən oğlumun başına söz verdim qəbrin üstündə ki, sənin bu adını qaytarıb səni bu eləyəcəm. Mən də oğluma orada söz verdim. Mən də söz verdim ki, oğul, mən səni buradan çıxardacağım nə günün olur olsun.
Mən səni bu alçaq şərəfsizlərin əlindən alıb çıxardacağam. Səni mən yaşadacağam. Mən bilirəm ki, sən vətən xaini deyilsən, sən canını qoyubsan torpağın, vətənin uğrunda. Mən Sabir ana kimi söz verirəm, inan. Mən səni onların əlindən çıxardacağam, alacağam. Dedi, ay ana, bir mən deyiləm, burada günahsız yerə nə qədər oğullar var. Burada hamısı zülüm çəkir, əziyyət çəkir. Dedim, mən onların analarını bilmirəm. Mən anasına söz verirəm, mən səni onların əlindən alacağam, çıxardacağam. Sonra bir nə qədər müddətdən sonra, bir müddətdən sonra gördülər ki, mən əl çəkmirəm. Hər yerə şikayətə gedirəm. Axırda getdim, Elmira Süleymanovanın qəbuluna da düşdüm. O Rəşid müəllim var idi, onun köməkçisi. Elmira Süleymanovaya da dedim, mənim balam günahsız yerə bu vəziyyətə qoy, mənim balamı orada öldürəcəklər. Kömək eləyin, mənim balam oradan çıxsın. Elmira Süleymanovanın qabağında diz çöktüm, əllərindən öptüm, ayaqlarından öptüm ki, sən də bir anasan, mənə kömək elə, mənim balam oradan çıxsın, orada mənim balamı öldürəcəklər, ölür mənim balam orada. Elmira Süleymanova qaldırdı mənim əlimdən tutdu, mənim boynumu qucaqlayıb üzümdən öptü. Dedi, ana, mən sana söz verirəm. Söz verirəm, mən sənin oğlumu oradan çıxartdıracağım. Sabahları köməkçim Rəşid müəllim var, sənin oğlunun yanına göndərəcəm. Səhərsi günü dediyi kimi eləmişdi. Göndərmişdi, gedib yoxlamışdılar o işgəncə yerlərini, şəkilini çəkmişdilər hamısını. Baxıb oradan ona söz vermişdilər ki, sənin buradan çıxartdıracağıq, çıxacaqsan sən. İşgəncə yeri deyəndə siz Marquşabandakı o hərbi hissədəki işgəncə yerləri, yoxsa bu da Bakıdakı işgəncə verdikləri yerlər? Mənim oğluma Bakıda işgəncə vermirlər. Mənim oğluma Mərquşabanda eləyiblər işgəncəni, zülümü. Deməli, ombudsman aparatı orada şəkillər əsas çəkə bilib də onda. Hamısının şəkilini çəkərlər, bütün işgəncə yerlərinin. Özünü danışdırar, bir cavan oğlan idi. Sonra mən də getdim, gördüm, yaxşı insan idi, Rəşid müəllim. Mən onun da sonra yanında oldum. Elmira Süleymanova yox idi, o onu əvəz eləyirdi. Dedi, arxeyin oğlum, nətər lazımdır, gedib danışdırıb şəkilini çəkmişik. Sənin oğluna orada heç kim heç nə eləyə bilməz. Sənin oğluna, prokurorluğa da yazıb müraciət eləyəcək ki, bunun günahı yoxdur, bu gündədir. Bu orada qalsa ölə bilər. Bu. Sonra dedi ki, Ədliyyə Nazirliyinə də müraciət eləyin ki, onu bu vəziyyətdə icazələri yoxdur saxlayalar onu türmədə. Orada saxlamağa icazə yoxdur. Orada müraciət elədim, heç bir cavab gəlmədi mənim müraciətimdən. Sonra oldum Xanlar Vəliyevin qəbulunda. Oğlumu gedib görəndən sonra. Xanlar Vəliyevə dedim hamısını ki, mən oğlumu gedib görmüşəm. Oğlumun vəziyyəti bu vəziyyətdədir. Mənim oğlumun heç bir günahı yoxdur. Mənim oğlum orada günahsız yerə yatır. Biraz da qalsa mənim oğlum orada ölə bilər. Ağır vəziyyətdədir. Mənim oğlumu xahiş eləyirəm sizdən. Bu qolçomaqlarınıza tapşırığınızı verin ki, mənim oğlumu buraxsınlar. Mən oğlumu heç olmasa bir nəfəsini sədə aparım. Xanlar Vəliyev çağırdı bütün o generalların yanında olanları, tapşırığını verdi. Dedi ki, bunun işini göndərin Gəncəyə. Gəncəyə, özünü də göndərin Gəncəyə. Aradan bir həftə, 10 gün keçəndən sonra oğlumun özünü də işini də sənədini də göndərdilər Tərtər Hərbi Prokurorluğuna. Tərtər Hərbi Prokurorluğunda oğlumun apardılar üzünə bir hərbiçi deyim, nə deyim, bir nəfəri də elə bir nətər deyim, bir qorxaq bir nəfəri ki, təlim keçəndə buna bir şapalaq vurur təlimdə, poligonda təlimdə. Maddə qoydular 10 ay, 10 aydan sonra 10 aydan sonra Tərtər məhkəməsində məhkəməsi oldu. İlqar Quliyev eləyədi. İlqar Quliyev bunu məhkəməyə çıxardanda İlqar Quliyev gördü ki, bu dura bilmir ayağa. Qollarına girib gətirib məhkəmədə otuzduranda bu durmaq istəyəndə gördülər ki, duramır. İlqar Quliyevin az da olsa, nə bilim, vicdana gəldi, insafa gəldi, dedi ki, bala, otur. Nəyə durursan, mən görmürəm sən nə gündəsən. Dura bilmirsən ayağa, otur. Nəysə, məhkəmə ilə bunu buraxdılar. Bunu buraxıb gətirəndən sonra bunu mən həkimə apardım. Həkimə 3-4 dənə resept yazdı. O reseptləri apardım, hesablatdım ki, 1000 manata yaxın pul elədi bu reseptlər. O da hələ biraz bunun da özünü toxtamağına görə.
götürdüm ben bunu, oğlum türmədən buraxılandan sonra 3 gün sonra götürdüm bunu, apardım hərbi prokurorluğa. Dedim ki, Xanlar Vəliyev sağ olsun, bunu bıraktırıp, indi də bunu bu durumda mənim üstümə atıblar. Mənim imkanım yoxdur bunu müalicə elətdirəm. Bu mənim evimdə olmuyor. Bu devletin vətəni qoruyanda olub. Bunu xahiş edirəm, bunu bu günə salanları çağırsın, yığsın bura, bunu müalicə elətdirsinlər. O da bir, o da generalıydı. Rasim Nəyev idi, bilmirəm. Siz tanıyarsınız siz. General. Hərbi prokurorluqda generaldır. O da ona tapşırığını verdi ki, mənim əvəzimdən tapşırıq verirsən bu qospitala, qospitalın baş həkiminə. Bu yerləşdirilir qospitala, bu müalicə olunur orada. 4 ay oğlum orada canınla əlləşdi. Canınla. Orada hamıma dedi ki, bu görürsünüz nə gündədir, bunu bura nəyə gətiribsiniz? Bunu aparın evinizə. Yani ki, bu öləcək də burada bunu nə havada nə saxlayırsınız? Mən yenə orada etibar eləmədim ki, mənim oğlumu bu Müdafiə Nazirliyinin adamları bugünə qoyur. Bu Müdafiə Nazirliyinin hospitalıdır. Burada nə deysən, mənim oğluma yenə eləyərlər bu yaşamamaqdan ötürü. Mən getdim, xahiş tələb elədim ki, Adelini otaq ayrılsın. Mən oğlumun yanında mən qalım. Mən öz əlimlə oğluma yemək verim. Vurulan dərmanlar, iğnələr, sistemlər mənim yanımda qatılsın, olursun. Mən etibar eləmirəm. Mənim ki, evladımın başına bu boyda oyunlar açılır. Mən heç kimi evladımı etibar eləmirəm. 4 ay mən də oğlumun yanında qaldım. Orada müalicə olundu. Biraz elə bil. Biraz özünə gəldi. Götürüb gətirəndən də 5 ildir. Göndərmişəm Qurban müəllimə bütün onun yatdığı xəstəxanalar, diaqnoza. 270 şəkəri var, zobu var. Bütün burununu qırıb bütün nə günə qoymuşlar. Apardım burununu əməliyyat elətdirdim. Ondan indi də ki yatmadığı yoxdur, müalicə almadığı yer yoxdur. Ancaq bunun deyirlər müalicəsi İsraildədir, Türkiyədədir. Əvvəlki vaxtına qayıtmaq üçün. Buradan da hələ mən... Bəli, istintaq başlayandan sonra bir 50 neçə gündür artıq istintaq gedir. Sizi heç çağırıblar mı? Zərər çəkən kimi tanıyıblar mı? Uşağınızın işgəncə görməsi faktını qəbul ediblər mi? Olmuşuz mu bu istintaqda təzə? Bəli, zərər çəkmiş kimi də tanınır. Bir dəfə özünü aparıb getmişəm. Dərmanla, iğnə ilə özləri də görüblər. Deti xanım müstəntiqi idi bunu danışdıran. Orxan müəllim. Elə Qasım müəllim də gördü vəziyyətini. Yalan nə deyim, çox yaxşı qarşıladılar. Nə dedisə, onun hamısını yazdılar, götürdülər. Bu, müəllim, istintaqa inanıram. Bu istintaq, sonradan da bunun xəstəlik tarixçəsini hamısını istədilər. Bu, dedim ki, bu DTX-da da yatıb. Dedilər, orada sorğu göndərəcək, bunun oradakı vəziyyətə nə qədər sənədi gəlsin. Bir də dedim, qospitalda yatıb 4 ay. Dedi, qospitaldan da göndərdirəcəyik. Məndə də qospitalın sənədi var idi yatmaq haqqında. Sonra bütün bu psixiatriya xəstəxanalarının hamısında yatıb müalicə alıb. Onların sənədlərini hamısını istəmişdilər, apardım, verdim. Bunlar müəllim götürdülər. Bunu da işə tikdilər. Bunlarınki odur ki, danışığı götürmək, bu sənədləri götürüb işə tikmək, məlumat vermək. Bu yəqin ki, bu Kamran Əliyevə bu məlumat verilib. Bu DTX-nın müstəntiqi idi. Bu yəqin ki Əli Nağıyevə məlumat verilir. Və özü də ki bu müstəntiq çıxartdı, oxudu ki bunun tutulandan bir ay sonra bundan əsker adında bir müstəntiq izahat götürüb. Bu orada deyib ki məni falan kəslər bugünə qoydu. Teymur Məmmədov, Hikmət Həsənov, Qiyas Abbasov. Bir də bir hüquqşünas var, Tural Allahverdi, siqareti yandırıb, basıb bütün onun bədəninə, boynuna, yanılı-yanılı siqareti, hamısının yerləri durur. Ondan sonra, bir də arada Mətləb Şirinovun dedi ki, mənim ora içəri atılmağıma Mətləb Şirinovun əli oldu. Hamısının adını çəkib bunları. Bu təzə gedəndə, sənə gedəndə, sintaqa verdiyi ifadələrdir, əmi? Əvvəl də verir, indi də hamısını. Bu iki aydır mənim tələbim odur bunu əvvəlki vaxtına salıb, bunu müalicəyə göndərsinlər, bunu müalicə elətdirsinlər. Bunu bugünə qoyublar, bu boyda adamlar və bu mən başa düşə bilmirəm,
Bunlar eğer bunu tutaq ki bunların tutmağıdır, bunların neleri de hele ki o adı çekilenlerin hiçbirini tutmuyorlar. Hele bilinmir onları tutacaklar, tutmayacaklar. Axı ki bəri baştan bunlara məlumat verilir. Niye bunları çağırıp onlar demir ki bunu bugüne koysunuz, bunu tələb edin, bunu yesin, bunu müalicəyə göndərin, bunu müalicə elətdirin, bunu sağaldın, bunu bugüne koysunuz.